görmək istəyirsinizsə, videonu bəyənin və ən əsası kanala abunə olun. Salam dəyərli izləyicilər, xoş gördük hər birinizi, dəyərli izləyicilərim, hər kəsi Cəlilabaddan salamlayırıq. Gözəl izləyicilərimiz, dünən canlı yayımımızda kimlər pul göndərirdi, hamısını bax bircə-bircə burada vurgulayacağım. Allah pul göndərən bacı və qardaşlarımızın canını sağ eləsin. Həqiqətən gəldim bura, elə indi bu dəqiqə çatmışam Cəlilabada, gəldim burada evin ətəri gördümsə dostlar. Həqiqətən ürəyim açıldı. Allah ustalarımızın da ürəyini açsın, Maqa qardaşımızın da ürəyini açsın. Deməli, gözəl izləyicilərimiz, Lənkəranlı Habil qardaşım, təşəkkür edirəm. 1000 rubl pul göndərifdi körpə balalar üçün və 500 rubl da mənə yanacaq pulu göndərib. Çox sağ ol, minnətdaram. Nəcəb balamız. Allah özü şəfa versin. Nəcəb balamız bu seyidlərimizə nəzir eləyib. 1000 rubl. Təşəkkür edirəm. Allah 1000 əvəzin versin. Ağsudan qardaşımız 2000 rubl göndəribdi. Adının çəkilməyini istəmir. Və monitor arxasında, kamera arxasında olan qardaşım, Maqa qardaşım 500 rubl göndərib. Həmid qardaşımız 300 rubl göndəribdi. Şirvan şəhərindən mənim gözəl dostum, xeyriyyətçi dostum, adının çəkilməyini istəmir, 2000 rubl göndərib. Təşəkkür edirəm. Allah 1000 əvəzin versin. Şahin Fərəcov, Ucarlı, 500 rubl göndərib. Təşəkkür edirəm. Allah 1000 əvəzin versin. Şamaxı rayonundan Zahir Sədoğlu, öpürəm səni, mənim gözəl qardaşım, 1000 rubl göndəribdi. Allah 1000 əvəzini versin. Murad və Zeynəb adından 2000 rubl gəlibdir. Təşəkkür edirəm. Şamaxı rayonundan Zahir Sədoğlu yenə 655 rubl göndəribdir. Və mənim gözəl dostum özü qürbətdə olub, ürəyi vətənlə döyünən Gəncəli Ramil qardaşım 2000 rubl göndərib. Minnətdaram mənim gözəl qardaşım. Allah 1000 əvəzin versin. Allah canını sağ eləsin. Və bizim gözəl xeyriyyətçi qardaşımız Şərafət 2000 rubl göndərib. Allah 1000 əvəzini versin. Maqa qardaşımızın yeznəsidir. Təşəkkür edirəm. Minnətdarlığımı bildirirəm. Ayşə balayından və Olya balamızın adından mənim gözəl əmim Polad əmim 2000 rubl göndərib. Allah 1000 əvəzini versin. Və Geranboy rayonunun Fahralı kəndindən Ayan balamızın adından 1000 rubl gəlibdi və mənim gözəl əmim oğlu, Polad əmimin oğlu Kemal qardaşıma öz minnətdarlığımı bildirirəm. 500 rubl göndərib. Çox sağ ol. Allah cibinə bərəkət versin. Moskvadan Elçin qardaşımız 500 rubl göndəribdi və Rəsul qardaşımız, təşəkkür edirəm gözəl dostumuz, 200 rubl göndəribdi. Allah 1000 əvəzini versin. Tərəkəmə Sərdar əmimiz, kanalımızın gözəl axsaqqalı, 1000 rubl göndərib, çox sağ ol. Lənkəranlı Abil qardaşımız yenə 500 rubl göndəribdi və bizim gözəl xeyriyyəçi qardaşımız Yevlax sakini, səninlə Yevlax yox, bütün Azərbaycan fəxr eləyir, Vüqar qardaşımıza öz minnətdarlığımı bildirirəm, 2300 rubl pul göndərib. Təşəkkür edirəm, Allah cibinə bərəkət versin. Mürsəl Şərafət oğlu 300 rubl göndəribdi, bacı oğlu. Təşəkkür edirəm. Allah 1000 əvəzin versin. Allah qazancınıza bərəkət versin. İndi isə mənim gözəl izləyicilərim, evimizi çəkib sizlərə göstərəcəm ki, siz də baxın, ürəyiniz açılsın. Xahiş edirəm hər bir kəsdən. Bu ev Cəlilabadda, Petrovkada tikilir. Seyid balalar üçün, Seyid nəvələr üçün. Kimin gücünə əl çatdırır, xahiş edirəm köməkli eləsin. Dəyərli izləyicilərimiz, evimizin üstü demək olar ki, yekunlaşır. Bax, belə çəkirəm ki, baxın, ürəyiniz açılsın. Allah həməşə ürəyinizi açsın, Allah canınızı sağ eləsin. Və burada mənimlə bərabər, yox, mən Maqa qardaşımla bərabər. Xoş gördük, Maqa. Nətərsən, nə var, nə yox? Çox mübarək, Allah hamıdan razı olsun. Çox sağ ol. Köməklərin Allah köməyi olsun, maddi, mənəvi. Kim bu evdə köməyi, əməyi var, Allah ölənlərə rəhmət eləsin.
Çox sağ ol, qardaş. Xəstələrinə şəfa versin. Amin inşallah, amin, amin, qardaş. Qardaşdan, baladan, yolun xatasından, balasından uzaq eləsin. Amin, amin, Allah sənin rızanı sağ eləsin. Onlara kömək olsun. Amin inşallah. Bu ev tikilir Allah yolunda. Biz bunu başlamışıq Allah yolunda. Kim də kömək eləyir, Allaha xatir kömək eləsin. Allah hamının, kömək eləyənlərin də, eləməyənlərin də, duasların da canı sağ eləsin. Sağ ol qardaş, çox sağ ol. Allah sənin rızanı sağ eləsin. Sən də əziyyət çəksən, bu kətdə bir neçə ev tikilib. Yəni, sənin sayəndə Allah sənin canını sağ eləsin. Və neçə illərdir də bizim kanalımızda hənkisi ev tikilibdirsə, sənin orada maddi köməyin var. Allah sadə eləməsin. Ömrün uzun olsun. Halal xoşları olsun. Halal xoşları olsun. Borcumuz da. Çox sağ ol, qardaş. Çox sağ ol. Dəyərli izləyicilərimiz, bax, bu da bizim evimizin çöl quruluşu. Gördüyünüz kimi evimizin üstünün şiferi vurulur. Bax, bu şiferi, evin üstünün opşi şiferini də Kərbəlayı Ramil qardaşımız göndəribdi, təmənnasız, Allah canını sağ eləsin. Bütün evin üstünə nə avadanlıq işləyirsə, taxtasından başqa hamısını Ramil qardaşımız göndərib. Sağ olsun qardaşımız, Allah canını sağ eləsin, Allah ruzisin bol eləsin. Hə, gözəl izləyicilərimiz, burdan əgər kimin telefonunda, bir dəqiqə bilirəm də, hamıda telefon var. Kimin telefonunda, kontaktında Cəllabatlı varsa, mən xahiş edirəm, bax, bu videonu atın o Cəllabatlı qardaşımıza. Mən bilirəm ki, Cəllabatlılar oyaqdılar, həməşə də Xəqani Məmmədov kanalına dayaqdılar. İnşallah bu evimizi də bir neçə günə keçirik maliyara. Burada üstünü şiferi vurulacaq, düzülübdür reykası Allahın izniylə. Gözəl izləyicilərimiz, evin içi tamamilə gördüyünüz kimi sıvaqdan yekunlaşıb. Bir dənə qalan hamamımızdır və burada görürsünüz də. Ustamız da gəlib burada gördüyünüz kimi evin qazını çəkir. Allah canı sağ eləsin. Bax, evimiz, gözəl izləyicilərimiz, tamamilə sıvaqdan yekunlaşıb. Bir dənə qalan kuxunadır. Kuxunanı da yəqin səhər qutarar Allahın izni ilə. İnşallah evimizin qapıları var. Pəncərələr gördüyünüz kimi hamısı atılıb yerinə. Allah canlarını sağ eləsin. Qapılarımız var. Sef qapımızı Lənkəranlı İlqar qardaşımız, Allah canını sağ eləsin, öz qardaşı ilə birlikdə həm sef qapını götürübdülər, elə sef qapı haradasa 3-4 manat olacaq da yəqin ki, qardaşımız da elə ki, qardaş deyib, hərəmiz 500 manat göndərəcəyik, qalan pulu da evə nə lazım olar, xərcləyərsən ora. Allah canını sağ eləsin, minnətdarlığımı bildirirəm. Burdan Talış qardaşlarımıza, Lənkəranlı qardaşlarıma səslənirəm. Gözəl qardaşlarımız, bax, bu gördüyünüz ev Seyid nəvələri üçün tikilir. Bu evdə 2 dənə körpə balamız var. Zəhrə balamız, Zəhrə balamıza və Fatima balamıza tikilir, bax, bu ev Seyid nəvələridir. Xahiş edirəm. Bax, o balalarımıza, yəni bu kətdə nə qədər ki, bu kətdə yaşayanlar var, gözəl izləyicilərimiz. Bax, bu ailəyə hamısı gəlirlər, nəzir eləyirlər. Salam, ay usta, nə tərsən? Allah işini avand eləsin, Allah sənin də canını sağ eləsin. Bax, bu qardaşımız da gəlib, təmənnasız evin qazını çəkir. Allah canını sağ eləsin, qardaş. Kanal əhladından sağ minnətdarlığımızı bildiririk. Çox sağ ol, Allah sənin rəyinə görə versin. Allah canını sağ eləsin. Pəncərələrimizi kim alıb qaqa? Pəncərələrimizi Kərbəlayı Fikrət. Allah ölənlərinə rəhmət eləsin. Allah ölənlərinə rəhmət eləsin. Allah qazancına bərəkət versin. Çox sağ olsun. Allah canını sağ eləsin. Bütün evlərin pəncərələrini də Kərbəlayı Fikrət qardaşımız alıbdır. Allah canını sağ eləsin. Evimizin də üstü gözəl izləyicilərimiz. Gördüyünüz kimi, bax, parası vurulub. Paranın dostalarımız
vuracaktı inşallah. Evin üstünden sabah geçinleşirik da inşallah. İnşallah. Oladılar büyünleri. He, ustalarımız şimdi bir balada istirahat edirlər, gelecektiler bir deyge. Burada böyle bir iş vardı. O günlerim burada çeçiliş edirəm, burada tanımıram, ey oğlanı, ustanı. Deyir ki, deyirəm, maşallah olsun, Allah haqqı bilmirəm ustanın hengisini çəkəyəm. Çağırmışam, ustaları göyə qarışdırmışam. Deyir ki, hələ xəqani qardaş, sən nə görmüşsən, qoy pol patologa keçəndə, gecə saat 2-3'de biz pol patolog vuracaq, dedim hə. Maşallah olsun, həqiqətən halaldır. Allah canlarını sağ eləsin. Salam bacılar, hoş gördük, hər vaxtınız xeyir olsun. Şükür olsun Allah'a, evinizin üstüye vurulur. Gözünüz aydın olsun, pencereler atılır. Salam nənə, nə təşsən? Sağ ol, ay nənə. Allah canınıza dəyməsin. Sağ ol, nənə, sağ ol. Qərbiyədə qərib imamız deyə onları Allah bağışlasın. Sağ ol, sağ ol. Allah xəstələrə şəfa versin. Amin inşallah. Allah dürüyət versin Allah'a. Amin, amin nənə. Sizə də Allah can sağlığı versin. Allah hamısına can sağlığı versin. Sağ ol, nənə. Əl tutanların əbəl fəzəlin. Amin, nənə, həməşə, həməşə. Bak, bu evə kim bir manat da olsa köməkli eləyir, hamısına dua eləyir. Hamısına dua eləyir. Hamısına dua eləyir. Günahlarındadır, vurdu çörəklərin bildiğini. Amin, amin. Ona görə ki, bunların Allah xəstəliyini çəksin. Allah onların can sağlığı versin. Şəhval mənə Allah zürriyyət versin. 12 iman bir Allahdan istəmişim. Həməşə əlimizi tuturuq Allah'a. Sağ ol, nənə. Nənə, bizim kanalımızda xeyriyyətçi balamız var, Nəcəb balamız. Ona xahiş edirəm, ona dua elə. Allah ona şəfa versin. Amin. Allah ona can sağlığı versin. Türmədə olanlar salamat gəlsin. Amin. Balalarınızı, əbəz-bəz lapat dayaq olsun sizinlə verin. Sağ ol, nənə. Sağ ol. 12 iman bir Allahdan istəyir. Sağ ol, nənə. Allah köməyin olsun. Allah canınızı sağ eləsin. Allah qərib yerdə olanlara qərib imamizəyə bağışlasın. Amin. Allah nədə xəlləbətlilərin canına can sağlığı versin. O şəhətdə qalanların hamısı canına can sağlığı versin. Sağ ol, bacı. Onlar musun çörəyi versin. Onlar da nədir? Cəhdim onayda onlara kömək olsun, onların kusularını çörəyi versin. Çox sağ ol, çox sağ olun, çox sağ olun. Allah köməyiniz olsun. Allah qərib öndəkiləri, bizim qərib imamizəyə bağışırsın. Cənab-ı Əli onlara Allah başlardan nə tutursun, can sağlığı versin, uzun ömür versin. Amin. Kim bizə yardım eləyir, yardım əlin olsa da Əbəl Fəzlə onlara başlarına töksün, can sağlığı versin, ömür versin, başların... Nə xəstəlikləri varsa Allah təala öz əli ilə versin. Xəstəliklərə pullarını xərcləməsinlər. Cənabı öz ailələrini xərcləsin. Amin, amin. Balağımız xoş gəldiniz, xoş gəldiniz. Əliniz, qolunuz var olsun, yorulmayasınız. Allah canınızı sağ eləsin. Deyirəm, bugünlərim ev üstü qutarırıq inşallah. İnşallah, maşallah. Mən də deyirəm, səhər qutarırıq. Səhərə... Səhərki çəkilişimizi o pişi tamiz yeşunlaşmış vəziyyətdə çəkəcəyik, hə? İnşallah. Allah qolunuza qüvvət versin. Neçə nə versiniz evin üstündə işləyən? 3 nəfər. 3 nəfər adama bura bax, bir para şifir düşürdən, hə? Allah canınızı sağ eləsin. Allah ömürlərin uzun elə. Amin, nənə, amin. Allah can sağlığı versin. Amin, amin. Allah xəstəliklərini çəksin. Amin, amin, ay nənə. İmamdan bir əhvalda istəyir. Qaynatamın, o dağı bunlara şəfa versin, hamısına. Amin, ay nənə, amin. Allah köməyin olsun, nənə. Mənim gözəl izləyicilərim, görürsünüz də, görülən işdən atalar sözündə gülüyü gələr. Allah canlarını sağ eləsin. Ustalarımız bu dəqiqə evin üstündə hal-hazırda işləyirlər. İnşallah bəhər tərəfi tutarıqsalar, keçib o tərəfi də bu günlərin bağlayacaqdılar. Mən çəkilişimi hazırlayıb efirə verəcəm. İnşallah sabahlarım möhtəşəm bir çəkilişimiz olacaqdır. Səhərlərim kanalımızın gözəl axsaqqalı, hər birimizin çox istədiyimiz Habil Zümrxanlının sabah ad günüdür. İnşallah sabahlarım möhtəşəm bir çəkilişimiz olacaqdır. Kanalımıza abunə olun ki, videolarımızı izləyə bilərsiniz. Bugün mən biraz indi gəlib çatmışam, yorunuqam. Sabah inşallah yaşayıq bir canlımız da olacaqdır. Canlımıza gələrsiniz və bu seyir nəvələrinə kömək eləyərsiniz. Hər kəsdən xahiş edirəm. Valla, Allah xatirinə, kimin nəyə gücü satırırsa, seyir nəvələrinə nəzir versinlər. Valla, bu kənd cəmaatı, bu kənd cəmaatı, bu gördüyünüz bax, bu ev ocaqdır. Kət cəmaatı nə qədər ki bu kətdə adamlar var, hamısı bax ora nəzir verirlər.
Allah verilən nəzərlərimizi qəbul eləsin. Allah bütün xəstələrimizə şəfa versin. Allah Taala millətimizi, xalqımızı qorusun. Qürbətdə yaşayan azərbaycanlılarımızı Allah qorusun. İnşallah çəkilişimiz yekunlaşdı. Sabah möhtəşəm bir çəkilişlə sizlərin qarşısında olacağıq.